Bugün İçəri şəhərdə Qoşa Qala meydanında keçirilən 5-ci milli kitab sərgisində yazıçı Fərhad Mehdinin kitabının təqdimatı keçirilib. APA TV xəbər verir ki, kitab təqdimatında yazıçılar, ictimaiyyət nümayəndələri və kitab sevərlər iştirak ediblər. Bu günləri biz Fərhad Mehdi yazarımızın Doğan Günəşin 9 pəncərəsi kitabının təqdimatındayıq. Kitabın məzmunu, kitabın ümumiyyətlə janrı macera, tarixi macera, mistik. Mistik tarixi macera janrında yazılmışdır. Və Rusça nəşr olunub. Böyük məmnuniyyətlə oxudum. Və bu tək tarixi əsər olmaqla əlavə və insanın şəxsi həyatına da gözəl təsir bağışlayır. Hətta müəyyən bir dəyişiklik də yaradır. Və mən sevinirəm ki, eramızdan öncəki Bakının, bu qala içinin bütün halını qram qram, qarış qarış, yəni bu kitabda təsvir olunub. Və böyük səyahət də var. Amma yenə də kim hara gəlirsə gəlsin, qayıdır gəlir öz yuvasına. Və böyük bir həqiqətin, hamının axtardığı həqiqətin axtarışına həsr oldu bu kitab. Fərhad Mehdi kitabın o qədər də asanlıqla başa gəlmədiyini və buna görə də kitabın ərsəyə gəlməsində göstərilən dəstəyə görə hər kəsə öz dərin təşəkkürünü bildirib. Onun sözlərinə görə kitabın ərsəyə gəlməsinə bir ildən çox vaxt gedib və çəkilən əziyyətlərə dəyib. Bugün kitab geniş oxucu kütləsi tərəfindən maraqla qarşılanır. Çıxış edənlər Doğan Günəşin 9 pəncərəsi adlı kitabla bağlı öz təəssüratlarını bölüşüblər. Moskva Dövlət Regional Universitetinin prorektoru Vitali Əliyevin sözlərinə görə sözü gedən kitab həm tarixi, həm də gələcək nəsillərin məlumatlanması baxımından əhəmiyyətlidir. Bu səbəbdən də kitab hər kəsin stolüstü kitabı olmalıdır. Sonda yazıcı oxucular üçün kitabı imzalayıb və onlarla xatirə fotosu çəkdirib. Aygün Carçıyeva, Arif Əliyev, APA TV.